Salamlar. Mən bu gün sizə maksimum test toplusunda Metodika Azərbaycan dili üzrə olan kurikulum suallarını izahlarını atmaq istəyirəm. 1-ci sualda deyir ki, səf fikri seçin. Səf fikrimiz e, burda nədir? Yəni bir-bir oxuyaq. Dövlət pulsuz icbari ümumi orta təhsil almaq hüququnu təmin edir. Bəli, yəni 9-cü ildə ümumi orta təhsildə mütləq pulsuz təhsil ala bilərsiniz. Hər bir vətəndaşın təhsil almaq hüququ vardır. Bu da belə hər kəsin haqqı var. Maddi vəziyyətindən asılı olmayaraq istedadlı şəxslərin təhsili davam etdirilməsinə Dövlət zəmanət verir. Bəli, bu da doğrudur. Dövlət, yəni o maddi e, baxıma nəzər alır, yəni ona təsirini verir. Dövlət minimum təhsil standartlarını müəyyən edir. Yəni ən lazım olan, ən vacib olan standartları müəyyən edir. Maksimum yox, minimum olmalıdır. Cavabda da daş bəndi. E də deyir ki, təhsil sisteminə dövlət tərəfindən nəzarət e, edilir. Bəli, bu da doğrudur. Sonra müəllim şahsıma xətanın yaradıcılığını keçir. Harda keçir bunu? Əlbəttə ədəbiyyat fənnində. Və xətanın Azərbaycan tarixindəki rolunu 11. Bu da hərdadə tarix fənnində ədəbiyyatla tarixin əlaqəsini inteqrasiyada nə deyilir? Fənlər arası inteqrasiya deyilir. Ona görə A bəndə olur. 3-cüdə deyir hansı təlim hərəkatı düzgün formalaşdırılmışdır? Yatsa saxlayın ki, bilmək, bacarmaq, ə, sonra görmək, eşitmək ə, bunlar ölçülə bilməyən feillərdir və taksonomiya cədvəlindəki feillərin içində yoxdur, çünki ölçülmürlər və təhlim nəticəsi şagird tərəfindən həyata keçirilir, müəllim tərəfindən yox. Ona görə gəlin bir-bir suallara qoya görək müəllimmi eləyir yoxsa şagird. A bəndi Füzulinin həyət yaradıcılığı haqqında məlumat vermək. Kim məlumat verir? Müəllim şagird. Əlbəttə müəllim bunu çıxır. Sifətin müqayisə dərəcələrini öyrətmək kimə öyrədir? Müəllim çıxır dinlədiyim mətindəki informasiyanı müəyyən edir. Kim şagird oxuyur mənim ilə? Cavab C bəndidir. Oxuduqlarını ümhləştirməyə bacarır. Bacarı feilinə görə çıxırıq. Şagirdə vətənpərvərlik hissinə aşılayır kim? Müəllim çıxırıq. Yəni təhsil nəticəsini eləyir şagird. Bu sualları verə-verə və, və feilləri bilmək, bacarmaq, görmək, eşitmək feillərini çıxaraq da variantlarla tapa bilərsiz. 4-cü sual Azərbaycan dili müəllimi şagirdən istiqamət bildirən sarı qoşmasını cümlədə sifət kimi işlətməsini tapşırır. Yəni onu tətbiq eləməsini tapşırır. Dəyər oxuyubsan, lap yaxşı. Bilirsən, əla. Anlayıbsan, ondan gözəl. İndi xahiş edirəm tətbiq elə. Yəni onu fəqət kimiş nədir? Amma isə deməli mən artıq tətbiq etmə mərhələsinə gəlib çatmışam C bəndi. 5-ci sualda təlim öyrənənin inkişaf səviyyəsinə uyğun olmalıdır. Uşaqların öyrənmələri üçün təlimdə praktik təcrübələrə yer verilməlidir və şagird dərk etmə yolu ilə bilikli, bili, biliklər əldə etməlidir. Bu Jean Piaget-nin zehnin inkişaf nəzəriyinə aiddir. Çünki o inkişaf səviyyəsinə uyğun olmalıdır. Hər mərhələnin özünün inkişaf səviyyəsi var. Onu nəzərə də tutun. Ona görə B bəndi. Piaget zəhməqulu asıs tam başa düşəsiz. 6-cı dən müəllim şagidlərə təbiətin insan üzərində, insanın da təbiət üzərində təsirini araşdırmanı tapşırır. Bu hansı intellektə aiddir? Əlbəttə ki, naturalist. Çünki bitkilər, heyvanlar, təbiət, böcək, çiçək, dipcək bunlar hamısı naturalistə aiddir. Y bəndidir. Sonra hökümlərə baxaq. Yadda saxlayın ki, böyük fikir əvvəldə gəlirsə ümumdən xüsusiyədir. Kiçik fikir əvvəldə gəlirsə xüsusidən ümmiyədir. Və Mirzə Ləhbər Sabir və Cəlil Məmmədquzadə ana dilimizin saflığı uğrunda mübarizə aparmışlar. Burada neçədən mübarizə apar? 2 nəfər. Deməli az adamdır, xüsusi fikirdir. Az olanda xüsusi idi, çox olanda ümumi idi. Sonra Mirzə Ləhbər Sabir, Cəlil Məmmədquzadə, Molla Nəsrəddin Molla Nasraddinçin yazçılardan biridir. Bu da yəni xüsusi fikirdir, ikisi ilə danışır. Deməli, Molla Nasraddinçilər ana dilinin saflığı uğrunda mübarizə aparmışlar. Molla Nasraddinçilərdir. Deməli, bu ikisindən əlavə də yerdə qalan insanların əzərdə tutur. Yəni çoxluğa doğru gedirik. Xüsusidən ümumiyyə doğru gediriksə, bu nə idi? İnduktiv Yəni konkret əməldir, amma deduktiv olsaydı, ümumdən xüsusi olsaydı, onda deduktiv olardı. Dediyim kimi, kiçik fikirdən böyük fikrə doğru gedəndə induktiv, örnə də yazın ki, e, konkret əməli, amma deduktiv olsaydı, formal analı olardı. Çünki həmişə kisi birlikdə düşünür, burada təhrif edibdir. Sonra 8-də qənun e, uyğunluğunu tapaq. Debatlarda fəallıq göstəririk, müzakirələrdə fikrini aydın şəkildə ifadə edir. Yəni çox danışan. Çox danışan kimdir? Verbal lingvistdir. Yəni söz bazası çoxdur. Ən çox sevdiyi dərs ləvazimatları xəritələr, konstruksiyalardır. Şəkillər, simvollar, eskizlər, bunları sevir. Yəni məkan vizual. Şeirdəki qafiyə yaradan səsləri asanlıqla müəyyən edir. Qafiyə varsa musiqi ritmikdir, o da A bəndluğun gəlir. 9-a baxaq. Şagird verilmiş cümlələri quruluşca növlərinə görə qruplaşdırmalıdır. Yadda saxlayın ki, nə isə qruplaşdırıramsa, təsnif edirəmsə, ümmləşdirirəmsə bu konseptual bilikdir. Yəni bildiklərimi eləyirəm. Bildiklərim nədir? Fakt faktari, faktoloji biliklərdir. Yəni deklarativ biliklərdir. Deklarativ biliklərimi mən əlaqələndirəmsə yeni biliyə gəldə bilmiş oluram. Və dediyim kimi, verilmiş cümlələr quruluşca növlərinə görə, quruluşca növlərin hər biri ayrı-ayrı ayrı-ayrılıqda ayrı, faktoloji bilikdir. Bu faktoloji biliklər, yəni deklarativ biliklərə əlaqələndirirəmsə olur konseptual bilik, o da baba bəndidir. Sonra 10-cu suala baxıram, mənim sevdiyim sual tipi. İnsan xarakterinin formalaşmasında güclü iradəyə sahib olmaq sənəmi var. Bəli, doğrudur və doğrunun altında da verir, bilik yumrulayırıq. Şəxsiyyət təfəkkür və nitq olan canlıdır. Xeyr, bu yanlış tərifdir, çünki şəxsiyyətin hüququnun, yəni e-e Qurançında da veribdir ki, şəxsiyyət insan psixologiyasının simasıdır. Sonra şura mənliyə malikdir, öz hərəkətlərinə cavabdehdir və bu münasibətləri fəal iştirakçısı olan bir canlıdır, bir adamdır. Ona görəkinin tərifini səhv götürürük. İnsiyyət şəxsiyyətin formalaşmasına təsir etsə də, aparıcı amil deyil. Bu doğru fikirdir. Bəli. Amma yanlışın altında deyə seçə bilmirəm. Fərdin formalaşması dedikdə insanın sosial mühitə daxil olması yox, onun kəmiyyət, keyfiyyət keyfiyyətçə dəyişim e, dəyişilməsi başa düşülür. Bu da yanlışdır. Bəli, yanlışın yanlışı da yanlışın altında yazıb deyə doğru götürürük. Onda gəl cavabımız 1.4-dür. Yəni fərdin formalaşması deyildə insanın sosial mühitə daxil olması yox. İnsanın kəmiyyətcə, yəni boyca, çəkicə dəyişməsi, keyfiyyətcə, yəni zəkalı olması, ağıllanması nəzərdə tutulur. Ona görə 1.4-dür. 11-ə baxırıq. Açıq sual. Yadda saxlayın ki, açıq sual konkret cavabı olmayan suallardır. Amma qapanlı sual konkret cavabı olanda. Ondan əlavə, əgər müəllim uşağa sual verirsə və müəllim o sualın cavabını özü bilirsə, bu konkret sualdır. Müəllim uşağa sual versə və həmin sualın cavabını özü bilmirsə, bilmir ki, uşaq nə cavab verəcək, bu açıq sualdır. Gəlin baxaq. Nizami Gəncəvinin ədalətli hökmlər ideyasının əks olunduğu əsər hansıdır? Bu konkret cavabdır. Ya İskəndərnəmədir, ya Sərlər Xəznəsi, ya Yeddi gözəl falan. Sonra kafiya nədir? Ən çox nədə istifadə olunur? Bu da xüsusi tərifdir və bunun cavabı olmalıdı konkret də çıxırıq. Fikrincə dünyada qadın hüquqsuzluğunu necə aradan qaldırmaq olar? Hər kəsin bir fikri var. Açıq sualdır. Heydər Babaya salam əsərindən verilmiş parçada şeytanlıq quruğu ifadəsinə münasibət bildirin. Hər kəsin öz fikri var. Ona görə Dadaş bəndi 12-ə bax. Müəllim hər hansı bir tapşırığı əvvəlcə sadələşdirilmiş şəkildə verir və çox vaxt yeni mövzunu şagirdlərin şəxsi təcrübəsi ilə əlaqələndirir. Yəni yaxın inkişaf zonasıdır. Şəxsi təcrübə ilə əlaqələndirməsi hansı inteqrasiyadır? Əlbəttə fəlsəfə inteqrasiyası. Həyatla əlaqələndirirəm. Həyatla əlaqələndirməyi ən çox sevən, yəni cəmiyyət, inkişaf bunu sevən kim idi? Vygotskiy, yaxın inkişaf zonası a bəndini götürürük. 13-də verilmiş mətndə əks və yaxın məna sözləri seçin. Əks mənalı sözlər bu ayrıca deklarativ, yaxın məna sözlər öz ayrıca deklarativ. Deklarativlər arasında əlaqə qurduqda nə olur? Konseptual bilik olur və burada verilən fikirləri, sözləri seçirəm. Demə başa düşmüşəm ki, seçirəm. Anlamaq konseptual dadaş bəndi. 14-ə baxırıq. 14-də deyir ki, nümunələrə əsasən düzgün variantı seçin. Burada müəllim il boyu e, Mürəddə müəllim il boyu reallaşdırılması nəzərdə tutulan tədris məqsədləri, eləcə də şagidləri necə səbrsizliyi ilə gözlədiyi kimi məsələləri öz əksinə təbirləyir. Yəni uşaqları ilk dərsində salamlama məktubu göndərir. E, sonra e, bu vasitə ilə valideynləri övladlarının performansı, sosial, emosional fəaliyyəti barədə Mütəmadi olaraq məlumat verir. Yəni şagirdin irəlləyişi haqqında qeydlərində bunları vurğuluyor. Bu vasitə ilə valideynlərin məktəbdə baş verənlər barədə daima məlumatlı olurlar. Əlbəttə ki, sinif saatının yaradılmasında onlar mütəmadi daxil olub məlumat əldə edə bilirlər. O da baba bəndindədir. 15-ə baxaq. Şagird Azərbaycan dilindədir. Luret pasazını artırmaq üçün müxtəlif mövzularda olan televizya proqramını izləmək özü üçün səmərəli yol olduğunu müəyyən eləmiş olur. Özü üçün. Deməli dərk elir ki, hə, mən bunu belə eləsəm bu mənim üçün çox faydalı olar. Özü fikri hansı bilikdədir? Metaqognitiv 15-ci bəndə olur. 16-ya baxaq. Verilənlər arasını hansı iş usuluna aid xüsusiyyət yoxdur? Bir-bir tapdıqca variantlarda üstünə xətcəkməli. Şagird oxuduğu iki əsər arasını oxşar fərqli cəhətləri müəyyən eləyir. Bu əlbəttə Venn diaqramındadır. C bəndindən çıxırıq, LRV-ni çıxırıq. Böyük bir mətni qısa müddətdə şagirdlərə mənimsədilməsi baxımından bu üsul daha məqsədə uyğundur. Bu əlbəttə ziqzakdadır. Üsulları oxumuş olsanız, yəni bunları rahatlıqla tapa bilərsiniz. Ziqzakı da babanda çıxıram. Deməli C çıxdı, B çıxdı. Bu üsul əsasən tarixdə, ədəbiyyatda hər hansı bir şəxsiyyəti secəyləndirmək üçün istifadə olunur. Əlbəttə o obrazlar xəritəsidir. Bu da dadaş bəndini çıxıram. Mövzu barədə köhnə biliklər əsasında suallar formalaşır. Köhnə biliklərini yeni biliklə əlaqələndirəmsə bir böyüdü A bəndini çıxıram cavabımız qalır bir dənə e bəndində cavabımız da odur. Gəlin beşi oxuyaq. Bu strategiya müxtəlif kreativ ideyaları bir yerə gətirməsi və problemin həlli yollarının tapılması üçün faydalıdır. Bu əlbəttə ki, ziqzaqa aiddir. Çünki bu strategiyada müxtəlif kreativ ideyalar bir yerə gətirilir. Problemi həll etmək yolları ortaya çıxır və verilən mətnə oxudular, qısa müddətdə yəni ondan nəticə çıxarırlar. Ziqzaqa aiddir. Bir dənə sinkveyn qalır. Sinkveyn də lakanik qısartmalara deyilir. Ona görə e bəndidir cavabımız. Yəni ünsüqrein haqqında məlumatı yoxdur. Sonra 17-ci suala baxıram. 17-də deyir ki Müəllim şagirdə sual verir. Qazan Xanqarağa çoban ağacə bağladıqdan sonra nə baş verdi? Uşaq yadına salmalıdır ki, hə, görə nə baş verdi. Xatırlamalıdır, yadına salmalıdır 17 baba bəndi. 18-də şagirdlərə düzgün əks-əlaqə verildiyində pedaqoji prosesin təşkili prinsiplərinin hansının tələbinə riayət olunmuş olur? Əlbəttə ki, fəaliyyətin stimullaşdırılması, yəni onu həvəsləndirməyə aparılması. Şagirdlərə düzgün əks-əlaqə nə deməkdir? Əks-əlaqə müəllim-şagird arasında olur. Yəni müəllim-şagird arasında düzgün əlaqə olanda pedaqoji sizin təşkil prinsipindən əlbət ki, fəaliyyətin stimullaşdırılması reallaşmış olur. Çünki burada ə, düzgün inkişaf yönümlük deyil. Müəllim şagird arasında məsələn müəllimin şagirdə yönləndirməsi, müəllimin şagirdə həvəsləndirməsi, onu düzgün istiqamətə aparması, onun stimullaşdırılması deməkdir. Cavab dadaş bəndidir. Yəni inkişaf yönümlük deyil burada. Çünki inkişaflıq bir şey yoxdur. Stimuldan sonra hər hansı bir tətbiq edəndən sonra inkişafa doğru gedə bilər. Əsas inkişaf yönümlük qiymətləndirmədə öz əksini tapır. Cəhətə də Spendon 18-də 19-a deyir ki, şagirdin öyrənmə məqsədi yoxdur. Ondan ə, tələb olunanları yerinə yetirməkdə yetirməklə işi tamamlamış olduğunu düşür. Ona görə də burada öyrənmə səthi bu səviyyədə baş tutur. Bu situasiyaya əsasən şagird ha ə, haqqında hansı hökmü verməyə olarlar? Burdan Ə e, bu ümumiyyətlə bu fikir ənənəyə uymaqdır. Diqqət də maraq da aşağı səviyyədədir. Gəlin baxaq hansı variantdır. Dərsə marağı azdır, tapşırıq etməkdən imtina edir. E, dərsə imtina eləmir. Dərs prosesinə mane olacaq hərəkətlər edir, o xaosdur. Yüksək diqqət olsa da, dərsə marağı aşağı səviyyədədir. E, belə deyək də, burada yüksək cəlb olunma, yəni yüksək diqqət olsa da, dərsə marağı aşağı səviyyədədir. Yəni C bəndi uğurlu gələ bilər. Ana nəyə uymaq? Bu. Çünki yüksək diqqət, dərsə qarşı yüksək maraq və yüksək cəlb olmalıdır. Tapşırığın əhəmiyyətini dərk etmək yüksək cəlb olunmadır. Yəni bu sualda biraz bir kritiklik var. Çünki ana nəyə uymaqda diqqət də, maraq da aşağıdadır. Amma C bəndi deyir yüksək diqqət olsa da dərsə marağı aşağıdır. Yəni burada diqqət də aşağı olmalıdır, maraq da aşağı olmalı idi. Amma C bəndi verdilər. Yəni yanlış gedi bu sualı. Yəni bilin ki cavab ənənəyə uymaqda diqqət də aşağı olmalı, maraq da. Ə, yəni bu da cavab yanlış gəlir. 20-yə baxaq, müəllim sinifdə ilk dəfə şagirdlərə layihə işi hazırlamağı tapşırır. Və bu prosesə hansı düşüncə tərzinə malik uşaqlar daha çox maraq göstərir? Qorxub dalaqa çaxanlar, qapanlar da amma maraq göstərənə, çətininin üzərinə gedənlər açıq düşüncə tərzinə sahib olan uşaqlardır. Bu qədər uğurlu